Günəş sistemi təqribən 100 min işıq ili ölçüsündə olan və içində 200 milyarda qədər ulduz olan süd yolu qalaktikasında yerləşir. Günəşin qalaktika mərkəzindən uzaqlığı təqribən 25-28 min işıq ilidir. Günəş sisteminin süd yolundakı sürəti təqribən 220 km/saniyəyə bərabərdir və tam dövrəsini 225-250 milyon ilə başa vurur. Bu dövrə Günəş sisteminin qalaktik ili olaraq qəbul olunmuşdur. Günəş sisteminin mərkəzində sistemin bilinən kütləsinin 99,86%-ni təşkil edən sarı cırtdan tipli ulduz olan Günəşdən və onun ətrafında fırlanan böyük və kiçik cisimlərdən ibarətdir. Böyük cisimlərə planetlər daxildir. Kiçik cisimlərə isə asteroidlər, kometlər, meteoroidlər və planetar toz aid edilir. Günəşin diametri 1.391.000 km, radius isə təqribən 695.500 km-dir. Günəşin kütləsi isə təqribən 1.9×10^30 kilogramdır. Günəş sistemində yerləşən ilk 4 planetə daxili planetlər, digər 4 planetə isə xarici planetlər deyilir. Günəşdən olan uzaqlıqlarına görə planetlər ardıcıl olaraq Merkuri, Venera, Yer, Mars, Yupiter, Saturn, Uran və Neptundur. Bu 8 planetin 6-sının ətrafında dönən təbii peykləri vardır. Bundan başqa xarici planetlərin ətrafında dönən toz və digər kiçik hissəciklərdən ibarət olan halqaları vardır.